Özme yakar gider, akar gider. Su gelir yakar gider. Dünya bir penceredir. Her gelene bakar gider, bakar gider. Hoş gördük sizi istekli tamaşaçılar. Bu söhbətimizi görkəmli Türk şairi Nazım Hikmet'in məşhur misraları ilə başlamaq istəyirəm. Mən yanmasam, sən yanmasan, biz yanmasaq, necə çıxar qaranlıqlar aydınlığa? Həcmcə 4 sətirdən ibarət olan bu şeirin məzmununda bütün bəşəriyyət qarşısında böyük məsuliyyət yükü var. Eyni bir vaxtda ağlın hökmü ilə görüb, ürəyin hökmü ilə eşitmək özü bir ilahi vergidir, istedaddır. Başqalarının şuurunda, düşüncəsində inqilab edib onları əsl işığa yönəltmək, nicat yolunu göstərmək həqiqi yanğından doğan istəkdir. Dövrünün fədakar oğlu kimi kəsərli sözü ilə, iti qələmi ilə bütün şərq dünyasına səs salan qüdrətli sənətkarımız Cəlil Məmmədquluzadə belə şəxsiyyətlərdən idi. İctimai inkişaf tariximizdə dramaturq, ədib, jurnalist və ictimai xadim kimi tanıdığımız Cəlil Məmmədquluzadə Azərbaycanda realizm ədəbi məktəbinin yaradıcısı və mətbuat tariximizdə ilk inqilabi demokratik satirik məcmuənin Molla Nəsrəddinin mühərriri idi. Görkəmli Azərbaycan yazısı Cəlil Məmmədquluzadənin doğum günü və doğum ili haqqında İndiyə qədər ədəbşünaslıqda müxtəlif fikirlər özünə yer aldığı üçün müəyyən fikir ayrılığına səbəb olub. Dərsliklərin bir çoxunda Cəmusudan 1866-cı ildə, bəzilərində isə 1869-cu ildə anadan olduğu qeyd olunur. Halbuki son illərdə Tiflis dövlət arxivindən, Azərbaycandakı arxiv mənbələrindən tapılan sənədlər Cəlil Məmmədquluoğlu Məmmədquluzadənin 22 fevral 1869-cu ildə anadan olduğunu qəti şəkildə təsdiq elədi. Sonradan bəlli oldu ki, Cəlil Məmmədquluzadə Qoyur Məlmə Səhməsində daxil olmaq üçün yaşını artırmaq qərarına gəlib, bunun üçün necə deyərlər, 3 manat pul, 1 kəllə qənd, o vaxtın şəriət məhkəməsinin əli ilə yaşını artıran sənədlər əldə edib və vaxtından 3 il qabaq Qoyur Səhməsində qəbul ola bilib. Bütün sənədlər təsdiq edir ki, 1869-cu ilin fevral ayının 22-sində böyünkü anlamla anadan dünyaya gəlmişdir. Cəlil Məmmədquluzadə Azərbaycan ədəbiyyatı tarixində özünə məxsus görkəmli yer tutan çox qüdrətli sənətkardır. Cəlil Məmmədquluzadə haqqında fikirləşərkən adamın xəyalına gələn birinci düşüncə bundan ibarət olur ki, Cəlil Məmmədquluzadə Azərbaycanın ən görkəmli milli yazısıdır. Və Cəlil Məmmədquluzadə Azərbaycan xalqının milli taleyinin, milli müqəddəratının ən qüdrətli bədii ifadəçisi və tərcümanıdır. 20-ci əsrin əvvəllərində Azərbaycan xalqının tarixi müqəddəratı ilə bağlı elə bir ciddi məsələ, elə bir ictimai, siyasi, sosial, mədəni hadisə yoxdur ki, o Cəlil Məmmədquluzadənin yaradıcılığında və Molla Nəsrəddinin jurnalında öz əksini tapmamış olsun. Bu mənada Cəlil Məmmədquluzadənin yaradıcılığı bəlkə 20-ci əsrin əvvəllər Azərbaycan gerçəkliyinin ensiklopediyasıdır. Dostları ona Mirzə Cəlil deyə müraciət edirdilər. Həm bədii yaradıcılığında, həm də jurnalistik fəaliyyətində Mirzə Cəlilin qələmi xalq həyatının parlaq güzgüsünə çevrilmişdi. Bəs dövrünün mürəkkəb ictimai-siyasi şəraitində ədibin qazandığı şöhrət, hörmət, ehtiram nələr hesabına olmuşdu? İstedadına pərəstiş etdiyimiz sənətkarı yetişdirən Azərbaycan mühitinin o zamanki mənzərəsi necə idi? 19-cu əsrin sonlarında cəhalət və mövhumat yuvası olan Naxçıvan İranla həmsərhəddidir.
şahsi, təziyyədarlıq, şeyxi və mütəşərri mücadilələri, meymun oynatmaq, it boğuşdurmaq, dərviş nağılına qulaq asmaq, tiryək çəkmək və bu kimi işlər ilin 12 ayı cəmaatın vaxtını alırdı. Gözümü birinci dəfə açan kimi dünyanı qaranlıq görmüşəm, yazırdı Mirzə Cəlil. Xatirətin memuarında təsvir etdiyi kimi, balaca Cəlil uşaqlıqdan zülmün, ədalətsizliyin, kütləvi savadsızlığın, avamlığın və cəhalətin şahidi olmuşdu. Onların ağırlığını şəxsən öz çiynində duymuşdu. Ədib tərcümi halında uşaqlığının o acı mənzərəsini belə təsvir edirdi. 7-8 yaşında molla yanına gedib çərəkə, Quran oxumağımda yadıma düşür. Naxçıvanda o vədə müdərrisliklə məşhur olan Hacı Molla Bağırın fələqqəsinin, çubuqlarının acısını deyəsən indi bu saat yenə ayaqlarımda hiss edirəm. Özünün yazdığı kimi 3-4 il mollaxanada avara olandan sonra Rus dərsi oxumaq üstündə atası ilə hüccətləşir və dindar ailədə böyüməsinə baxmayaraq 10 yaşlı Cəlil istəyinə çatır. Naxçıvandakı 3 sinifli Rus məktəbinə daxil olur. Xarakterindəki belə ötkəmlik, prinsipiallıq Cəlil hələ uşaqkən özünü bir üzə verirdi. Sonralar Mirzə Cəlilin həyat yoldaşı Həmidə xanım xatirələrində yazırdı ki, 13-14 yaşlı olanda Cəlil atasına Quri seminariyasında oxumaq arzusunu bildirəndə atası icazə vermir. Cəlil inad edir və ağac götürüb taxçadakı qabqacağı qırmağa başlayır. Ata-anası onun çılğınlığından ehtiyat edib Quri seminariyasında oxumağına razılıq verirlər. Quri müəllimlər seminariyasını bitirib müəllim kimi Uluxanlı, Nuraşin və Nehrəm kəndlərində fəaliyyətə başlayır. Bədii yaradıcılığının ilk nümunələri olan Çay dəzgahı, Kişmiş oyunu, Danabaş kəndinin əhvalatları əsəri həmin illərin məhsuludur. Məlun oğlu, məlun. Malımı gidin, canımı çürütdün. Bir xoş gün görmədim sənin üzündən. İndi də üstümə arvad alırsan, hə? Qurmuşsan. Ay, Dödən eləmə yazıq. Çoxlu mal dövlət gətirmisən. Biraz da şaxlan üstünə. Aman. Nədir? Yoxsa gərək sənlə məsləhət eləyəydim. Evlənəyim, evlənməyim, hə? Vay, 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 vay. Amma bax, boşa məni. Boşa. Özü deyir bana. Çaxacar. Bax bu yaxşı sözdür. Elə günü sabah səni boşaram. Yox, yox. Onda bilərsən məni təngə gətirmək necə olur. Səhər gedirəm şəhərə. Getmə aman. Qazının yanına. Ən bəlkə də Cəlil Məhsədə ilə bağlı mühüm mənim işim Qəm Pəncərəsi adlı filmidir. O filmin mən həm senarist idim, senari müəllif idim, həm də rejissor, quruluşçu rejissor idim. Orada da həm Cəlil Məhsədənin özü var, yenə də Həsən Turabov o rolu ifa eləyir, həm də onun əsərlərindən, xüsusilə Danabaş kəndinin əhvalatları və Danabaş kəndinin məktəbi əsərlərindən motivlər var. Və filmdən belə aydınlaşır ki, bu Cəlil Məhsədənin özünün vaxtı ilə gördüyü, müşahidə elədiyi həyat mənzərələridir ki, sonra bu onun əsərlərində əks olunub. Əgər bir çarə Məmməd Həsən əminin ömründə xoş bir günü olubsa, o da məsələ ulağı aldığı gündür. Axır ki, ruzigar bu kişinin də özünə güldü. Ədəbiyyatımızda birinci dəfə ədəbi dillə danışıq dili arasındakı səddi yıxan Cəlil Məmmədquluzadə olmuşdu. Onun poçt qutusu, Usta Zeynal, Buz, İki Alma, Qurbanəli bəy,
buzu, zırrama hikayeleri bədii nəsrimizin ən gözəl nümunələridir. Novruzəli Mirzə Cəlilin 1904-cü ildə Şərqi Rus qəzetində çap olunmuş ilk hikayəsinin, Poş Qutusu hikayəsinin əsas qəhrəmanıdır. Novruzəlinin vəziyyəti yalnız zahirən gülməlidir, əslində isə ağlamalıdır. Biz əvvəlcə ona gülsək də, sona dək gülə bilmirik. Düşünməyə başlayırıq. Tanınmış televizyon Rauf Yazmovskinin böyük sənətkarlıqla ekranlaşdırdığı Poş Qutusu televiziya filmi buna əyanı sübut. Bak, həman o divanxananın yanında neçə bir damdaş var. Onun qapısının ağzında divardan güp yazırıb. O qutunun bir xırda və uzun qapağı var. O qapağı qozuyub, bu kağıdı salarsan onun içinə. Həh, daha nə duruqdur? Tərpən də! Başına dönüm, xan. Qoy onda torbanı eşeğin başına keçir. Yok yok hep! Yazdı! Kağızın vakti geçer! Yeri! Bak tez kaç! Çaparak kaç! Hemen kağızı tez sal poşta! Yeri! Buna bak! Doğru seni! Birden çaşıp kağızı Özge'ye verirsen ha! Arkayın ol kan! Sen ben o kadar da kan bilme! Hiç kese verme ve hiç kese de gösterme! Hiç bu kağızın naçanliğin özüne de vermerim ha! Yadımdan çıxdı xanımdan da soruşum ki, kağızı kutuya salandan sonra oturum yanında gözləyim, ya qaydım gəlim evə. Əgər oturum yanında gözləyim, nə vaxta qədər gözləyim. Yazıq eşşəkdə qaldı açısız, toğuqların da ayağı bağlı. Görəsən indi? Yox. Eve qayıtsam, xanın qəzəbi tutar. İndi mən neyim ima? Bu ne işdi mən düşdüm? İndi neyim ima? Ha? Yok. Görünen budur ki, ele kutuya salınan kağıtlar kalır kutunun içinde. Bismillahirrahmanirrahim. Mərhum aktörümüz SSR xalq artisti İsmail Osmanlı'nın büyük ustalıqla yarattığı Novruzəli avamlığı ucundan müsibətlərə düşür. Onun acınacaqlı talihi uzun zaman tamaşaçını düşündürür, kədərləndirir. Sağlama bırak seni, bırak diyorum sana. Ne işinse dalaşırlar. Vay vay vay.
Göresen ikisi de ne var? Diyesen kızıl. Yok aşı. Ne tanışırsan? Geçin. Geçin ne olur. Ne olur burada? Salverin yavaşı. Geçin. Ha, kimdir burada soluk salam? O kişini tutun. Al, bende tahsir yok. İnşallah. Vallahi bende tahsir yok. Tahsirkar olup olmamağını bilmirem. Ancak Kristof buyurup ki, gelesiz yanına. Eğer onun zamanı olmasa, Kristof onu gönderecek gazamakta. Valam o kentli fakir bir adamdır. O neyinip ki Kristof onu tutup saklayabilir? Daha ben hiç zat bilmirem. Özünüz buyursanız yaxşı olar. Orada hamısını başa salarlar. Görkəmli Azərbaycan ədəbi Mircəlal Paşayev deyirdi. Biz Azərbaycan nasirləri Cəlil Məmmədquluzadənin poçt qutusundan çıxmışıq. Bu sözlərdə böyük hikmət var. Mirzə Cəlilin ədəbi irsi yeni nəsil nasirlərinin yetişməsində bünövrə rol oynayırdı. Cəlil Məmmədquluzadə bizim ədəbiyyat tarixində mənim üçün ən qiymətli bir həm yazıcı, həm mütəfəkkirdir. Və mənə elə gəlir ki, 20-ci əsrdə Azərbaycan problemlərini, Azərbaycan həyatını, Azərbaycanın cürbəcür ağırlı məsələlərini onun qədər dərindən duyan, onun qədər dərindən açan, onun qədər dərindən dərk edən bəlkə də ikinci bizim bir yazıcımız yoxdur. Mən onun gənclikdən təbii ilə, məktəb illərindən onun yaradıcılığına bələdəm, əsərlərini oxumuşam və mənə böyük təsir edib, təsir göstərib. Mənim ilk hekayələrimdən biri Ürəyim Ağrıyır adında bir hekayədir. Orada Cəlil Məmmədquluzadənin üslubu hətta belə təqlid olunurdu. Bu çox cavan yaşında yazdığım bir 20 yaşında, 21 yaşında yazdığım hekayədir. Orada mən hətta onun üslubunu təqlid edirdim. Mən yenə də Cəlil Məmmədquluzadə üslubuna müraciət edərək bir neçə satirik və yumoristik hekayə yazmışam. O cümlədən Nə yemsən turşulaş hekayəsini, kim dəli yaxud yaşasın söz azadlıq hekayəsini və s. bir neçə mühəqqəq görüşürüz. Sonra qolluğun içindəkilər. Yəni, mənim bu son zamanlar yazdım. Son deyəndə son bir neçə ildə, 21-ci əsrdə deyək. Yazdığım yazılarda da yenə Cəlil Məmmədquluzadə məktəbinin bir növ davamı var. Ondan başqa mən Cəlil Məmmədquluzadənin yaradıcılığına müxtəlif başqa janrlarda da müraciət eləmişəm. Mən onun bir neçə hekayəsini, Qurban Ali bəy, Nigarançılıq, Şehir Bülbülləri, Quzu, əsasən bu dörd hekayəsini birləşdirərək onların əsasında Nigarançılıq adlı bir televiziya piyesi yazdım. Onu da Ramiz Həsənoğlu tamaşaya qoydu və o hərdən bir bizim televiziyadan nümayiş etdirilir. Bunlar Cəlil Məmmədquluzadəyə olan mənim böyük sevgimin, böyük hörmətimin ancaq bəzi kiçik təzahürləridir və mənim böyük arzum onun haqqında iri bir kitab yazmaqdır. Mirzə Cəlilin əsərləri niyə belə sevilir? Çünki yazışı uydurmur. Oxucusunu yalnız gördüyü hadisiyə şirin, mülayim, nağıl üslubu ilə elə bağlayır ki, oxucu da müəllifi unudur və əsərdəki əhvalatın həqiqiliyinə inanır. Cəlil Məmmədquluzadə Azərbaycan əvvəlində kiçik hekayənin qüdrətli, böyük ustad yaradıcısıdır. Cəlil Məmmədquluzadənin poçt qutusu, Usta Zeynal, Qurban Əli bəy, Zırrama, İki Alma, Xanın təsbəyi, İranda Hürriyyət kimi hekayələri Azərbaycan klassik hekayəsinin ən belə qiymətli örnəkləridir. Bu gün də bizim hekayə janrımız çox təəssüf ki, Mirzə Cəlilin formalaşdırdığı zirvəni aşa bilməyib. Bu gün də hekayə zirvəsi, hekayə birinciliyi Cəlil Məmmədquluzadənin adı ilə, onun fəaliyyəti ilə, onun böyük və qüdrətli yaradıcılığı ilə çox yaxın şəkildə, üzvü şəkildə bağlıdır. Kiçik hekayə ilə böyük mətləbi, hətta epoxanı ifadə eləmək qüdrətinə malik olan, ümumiləşdirmək qüdrətinə malik olan çox görkəmli bir yazıcıdır. Bəh, bəh! Bəh, bəh! Bəh, bəh! Bəh, bəh!
Durun! Sen burada ne karın sana gider? Meşe olsun. Kuzuyun puluna gelmiş. Ne? Ne kuzu? Hansı kuzu? Bey, vallahi utanırdı demeye. O konaklığına bir kuzu demiştin. Getirdim, hem de kırda pulun olmadı vermeye. Dedin gelersen şehre, şehirde veririm ha bey. Ne şehir? O kuzunun pulana çatmayayım. Yaşı, sana gelersen veririm. Çalın! Bey, kadın hanım, ben bir kasım adamım. Özde mahmetlerim kadın hanım, uşaklar aç, yaravaş. Vallahi dedim kuzu, getirdim ha bey. Şimdi bir haftadır pulunu alamıyorum ha bey. Pulu nerede ediyorsun? Stotin miye kolva parçam. Tiri rubla. 3 manat. Gelersen veririm. Siz çalın. Çalın be. Ne durmuşsan? Kar başımda. Kar şimdi. Memelerim. Allah bey ömür ver. Sesine kurban olum ha be. Mirza Cəlil'in Poç Kutusu hikayesini hədsiz beğenen Məhəmməd Ağa Şaxtaxlı onu redaktor olduğu Şərqi Rus qəzetində əməkdaşlığa dəvət edir. Sonralar Mirza Cəlil xatiratı memuarında yazırdı. Birinci tərəfi budur ki, mühtərəm ədibimiz Məhəmməd Ağa Şaxtaxlı məni öz qəzetinin idarəsinə cəlb etməklə məni qəzet dünyasına daxil etdi. İkinci tərəfi odur ki, bu qəzetin idarəsində mən elə bir yoldaşa rast gəldim ki, onunla güclü publisist Ömər Faiq Nemanzadə ilə birlikdə Molla Nəsrəddin məcmuasını bina etdik. Molla Nəsrəddini təbiət özü yaratdı, zəmanə özü yaratdı. Beləliklə, Azərbaycan mətbuatı tarixində ilk inqilabi demokratik satirik məcmuya olan Molla Nəsrəddin 1906-cı il aprelin 7-sində Qeyrət mətbəəsində nəşr olunur. Cəlil Məmmədquluzadənin elə ilk nömrədə Molla Nəsrəddin imzası ilə yazdığı Sizi deyib gəlmişəm ey məli müsəlman qardaşlarım adlı baş məqalə bir proqram kimi jurnalın istiqamətini, üslubunu açıqlayır. Sizi deyib gəlmişəm, ey mənim müsəlman qardaşlarım. O kəsləri deyib gəlmişəm ki, mənim söhbətimi xoşlamayıb, bəzi bahanələrlə məndən qaçıb gedirlər. Məsələn, fala baxdırmağa, it boğuşdurmağa, dərviş nağılına qulaq asmağa, hamamda yatmağa və qeyri bu növ vacib əməllərə. Çünki hükəmalar buyurublar, sözünü o kəslərə de ki, sənə qulaq vermir. Mirza Cəlil Azərbaycan realizminin tənqidi realizm mərhələsini formalaşdırdı. Belə heç şübhəsiz qətiyyətin demək olar ki, Azərbaycan vətnində tənqidi realizm dövrü Azərbaycan vətnin Molla Nəsrəddin dövrü ilə şəddləşir. Molla Nəsrəddinçi şeir üslubunu da Cəlil Məmmədquluzadə yaratmışdır. Molla Nəsrəddin jurnalının birinci nömrəsində lal ol və danışma misrası ilə başlayan şeir əslində Molla Nəsrəddinçi şeir üslubunun proqramı idi. Azərbaycan vətnində satirik publisist kanında ilk yaradısıdır. Mirza Cəlilə qədər Əkinçidə, Ziyayı Qafqaziyədə, Kəşküldə, hətta Şərqi Rusda satirik ünsürlər və notlar müşahidə olunmaqda idi. Amma yetkin satirik publisistika, bu yalnız Molla Nəsrəddinçi satirik publisistikadır ki, onun da ən böyük, ən qüddətli ifadəçisi böyük Mirza Cəlil Məmmədquluzadədir. Müasir jurnalistikanın istifadə elədiyi bütün janrları, hamı söz mənbəyini Molla Nəsrəddindən tapır. Molla Nəsrəddin jurnalı Azərbaycan xalqının milli istiqlal kitabıdır. Azərbaycan xalqının mübarizəsi, azadlıq düşüncəsi, dostu, düşməni, hətta belə qeymi, sivil dünyaya doğru mədəni hərəkatı, nəyi varsa hamısı Molla Nəsrəddin jurnalında özünün elə klassik həllini tapmışdır ki, o öz dövründə olduğu qədər bizim günlər üçün də aktualdır.
Cəlil Məmmədquluzadə xatirələrində yazırdı ki, biz Molla Nəsrəddin jurnalının nəşrə başlayarkən birinci işimiz, birinci əməlimiz gözümüz qarşısında olan şərq millətlərini qəflət yuxusundan oyatmaq idi. Və bunun üçün bizə Molla Nəsrəddin jurnalının səhifələrində o karikaturaları təsvir etmək üçün ilk növbədə rəssam lazım idi. Və Şimerli nəqqaşımız çox bacarıqla bu işin öhdəsindən gəldi və ilk olaraq deməli onların vəsaitə ehtiyacı olduğunu nəzərə alaraq Şimerli ilk nömrələri hətta onlar üçün pulsuz olaraq və nisi olaraq bəzən də deməli karikaturalarını çəkmişdir. Əgər Molla Nəsrəddin jurnalının birinci səhifəsində hər hansı bir karikaturanı nəşr etdirirsə, o mütləq baş məqalədə o karikaturaya uyğun baş məqaləni də şübhəsiz ki, Cəlil Məmmədquluzadə və Ömər Faiq Nemanzadə bəzən də yazırdı. Şimirlikdən əlavə bu jurnalın səhifələrində Rotter, Əzim Əzimzadə, Beno kimi rəssamlar deməli hələ Təbriz Tiflis dövründə iştirak edirdilər. Təbriz dövründə isə jurnalın karikaturalarını Behzad çəkirdi. Bakı dövründə isə Axımzadə, Xəlilov kimi satirik karikatura ustaları Molla Nəsrəddin jurnalının səhifələrindəki karikaturaları çəkirdi. Çox vaxt belə bir sual olunur ki, nə üçün Cəlil Məmmədquluzadə məhz satir, karikatura jurnalı yaratmışdı. Bilirsiniz, zamanında əhalinin böyük bir qismi savadsız idi və Cəlil Məmmədquluzadə ilk növbədə qarşısına bu xalqı oyatmaq üçün maarifçiliyi qarşısına durmuşdu, maarifləndirməyə xalqı. Bunun üçün də ona şəkillərdən, karikaturalardan istifadə etmək lazım idi ki, bu savadsız xalq heç olmasa bu şəkillərə baxanda anlasın ki, Cəlil Məmmədquluzadə nə deyil. Və doğrudan da jurnalın səhifələrini varaqlayarkən, biz karikaturalarına baxarkən Molla Nəsrəddinin heyrətlənməyə bilmirik. Molla Nəsrəddin idarəsində qəribəliklər də yox deyildi. Məsələn, qapının zəngi tez-tez xarab olar, samavar axar, odun çatışmazdı. Cəlilə bu barədə deyəndə ki, filan şeyin təmirə ehtiyacı var, onun da sözü bu olardı. Belə də ötüşərik. Molla Nəsrəddin kim olmaq lazımdır? Əgər bizim hər şeyimiz yerci yerində olsa, ondan Molla Nəsrəddinə bənzəmərik ki. Cəlil Məmmədquluzadə bir gün Tiflisdə yolla gedərkən, gənc bir oğlan fürsət tapıb onun cibinə girir və əl yazmalarını çıxarır. Bu hadisəni demə polis nəfəri görülmüş. O, gənci yaxalayır. Cəlilin cavana yazığı gəlir. Yaxınlaşıb polisin yanında ona ərklə deyir. Mən sənə deməmişəm, tələsmə. Jurnalda çıxar, oxuyarsan da, kağızları cavan oğlandan alır. Polis gəncin Molla Nəsrəddinin redaktorunu tanıdığını yəqin eləyib, onu buraxır və yazıcıdan üzr istəyir. Molla Nəsrəddin tək bir nəfər müəllifin əsəri deyil. Bir neçə mənim əziz yoldaşımın qələmlərinin əsərinin məcmuəsidir ki, mən də onların ancaq axsaqqal yoldaşıyam, yazırdı Mirzə Cəlil. Fasilələrlə 25 ilə yaxın müddətdə nəşr olunan Molla Nəsrəddin jurnalı Azərbaycan mətbuatı tarixində milyonların rəğbətini qazanmış təsirli, etibarlı bir tribunaya çevrildi. Uşaqdır hələ, yaşayaman sanmayır, elminə bəs olduğun anlamayır, qanmayır. Sayır uşaqlar kimi hər sözə aldanmayır. Sayır
yapışanlar kimi her söze aldanmayır. Eyləyir ömrün hədər, oxutmuram əl çəkin. Eyləməyinidən gəsər, oxutmuram əl çəkin. Eyləməyinidən gəsər, oxutmuram əl çəkin. Satmaram öz əqlimi, siz kimi la məzhəbə, razıyam oğlum gedə, qəbrənə ki məktəbə, məktəb adın çəkməyin, mələbədir mələbə. Məktəb adın çəkməyin, mələbədir mələbə. Əl həzər ondan həzər, oxutmuram əl çəkin, eyləməyinidən gəsər, oxutmuram əl çəkin. Dinə zərərdir zərər, oxutmuram əl çəkin. Mirzə Cəlil Sabirlə əqidə məslək dostu idi. Sabir qələminin canlanmasında, Sabir ənənələrinin güclənməsində Azərbaycan ədəbiyyatı tarixi ilk öncə Cəlil Məmmədquluzadəyə mürəkkəbdir. Molla Nəsrəddinci şair Sabir poeziyamızda inqilabi satiranın banisi idi. O zaman Sabirin Molla Nəsrəddin meydanından yüksələn gür səsinə çox keçmədən dövrün ziyalı şair və mühərrirləri səs verdilər və məcmuə ətrafında birləşdilər. Beləliklə, Molla Nəsrəddinçilər nəsli yetişdi və Molla Nəsrəddinçilər adlı mütərəqqi fikir cərəyanı yarandı. Sabir hop-hop, ağlar güləyən, cin göz imzası ilə Əbdürrəhim Bayhaqverdiyev Xortdan Mozalan bəy, Əliqulu Dəmküsar Cüvəllağı, Sarsaqqulu, Ordubadi Hərdəm Xəyal, Ömər Faiq Nemanzadə Ümidvar, Əli Nəzmi Sicimqulu, Cəfər Cəbbarlı İynə Qəyyur Əyyar, Vahid Əbütənbəl imzaları ilə satirik, duzlu məzəli şiirlər, məqalə və felyetonlar yazırdı. Molla Nəsrəddin 66-nı yazanda belə bir janr kimi onu demək düşünürdüm ki, bu bir növ jurnal olacaq. Yəni Molla Nəsrəddin jurnalı olduğu kimi 66-cı ilin, 66 rəqəm onunla bağlıdır, 66-cı ilin Molla Nəsrəddin jurnalı. Bu nə deməkdir? Bu deməkdir ki, orada hekayələr də vardı, feliton səbkili yazılar da vardı, amma həm də o Molla Nəsrəddində olan kimi satirik, yumoristik elanlar, bildirişlər, cürbəcür məlumatlar və s. də verilirdi. Yəni, bir jurnal səbqisində bir yazı idi. Və onu deyə bilərəm ki, 66-cı ildən indi 40 il keçib və 40 ildən sonra mən yenə də Cəlil Məmmədquluzadə üslubuna müraciət edərək bir neçə satirik və yumoristik hekayə yazmışam. O cümlədən Nə yemsən turşulaş hekayəsini, Kim dəli yaxud yaşasın söz azadlığı hekayəsini və s. bir neçə müəqqəq görüşürüz. Sonra qolluğun içindəkilər. Yəni, mənim bu son zamanlar yazdığım, son deyəndə son bir neçə ildə, 21-ci əsrdə deyək, yazdığım yazılarda da yenə Cəlil Məmmədquluzadə məktəbinin bir növ davamı var. Nişanlı qız ağlaya-ağlaya deyir ki, ey mənim qara bəxtim, nə olardı ki, mən anadan olaydım Firəngistan şəhərlərinin birində, atamın adı olaydı Fridrix, anamın adı olaydı Avqustina, mənim adım olaydı Maria. Nə olardı ki, dünyanı işıqlandıran günün üzünə hərdən bir baxmış olaydım və atam anam məni qoca kişiyə vermək istəyəndə bir söz danışmağa ixtiyarım olaydı. Ey mənim qara bəxtim, nə olardı ki, milyonlarca yazılan kitablardan iki cəciyini oxumuş olaydım və biləydim ki, dünyaya nədən ötürü gəlmişim. Ey mənim qara bəxtim, doğrudur, Frenç qızı olsaydım, öləndən sonra yerim cəhənnəmin dib bucağı olacaqdı. Amma ki fayda ki, indi də öləndən sonra cənnətə gedib görəcəyəm ki, elə hayana istəyirəm gedəm, hayanda istəyirəm oturam, hər yan və hər tərəf doludur keçəl püçəl məşəri və kərbəlaylarla, bitdi hacılarla və çirkli tərli çadralı arvadlarla. Ey mənim qara bəxtim. Molla Nəsrəddin Azərbaycan ədəbiyyat tarixində yeganə mətbuat orqanıdır ki, o həm Arazın o tayında, həm də bu tayında eyni adla, eyni proqramla
eyni müəlliflərlə, eyni üslubda demək ki, fəaliyyətini davam etdirə bildi. Bu mənada Molla Səddin jurnalı Cənubi və Şimali Azərbaycan mətbuat və ədəbiyyat arasında çox etibarlı və möhkəm bir körpüdür. Mədəniyyət körpüsüdür, mətbuat körpüsüdür, ədəbiyyat körpüsüdür. Bizə Sovet hökumətinin dərsliklərindən ateist yazısı kimi sırınmış, ateist yazısı kimi, mətbuat orqanı kimi göstərilmiş Molla Səddin jurnalı əslində bu Allahsız adını qətiyyən qəbul eləmədi. Çünki Cənubi-Şimalda hətta belə ölülər əsəri ilə də necə deyim, İslam dininin əsaslarını tənqid eləməmişdi. Mirzə Cəlil Şeyx Nəsrullah obrazı ilə bəlkə yalancı din xadimlərinin əsl simasını açıb göstərmiş, milləti yalancı, fanatik dindarlardan qorumağı, mühumatdan, cəhalətdən, xurafatdan xilas eləməyə qarşıda məqsəd qoymuşdu. Şeyx Əhməd, götür kağız qələmi. Hər kəs öz qohum əqrəbasından ölənlərinin dirilməsini xahiş edirsə, yaz, ver mənə. Dədəmi səndən istəyir. Bismillahirrahmanirrahim. Hər kəs ölənlərinin dirilib bu dünyaya gəlməsini xahiş edirsə, bir-bir desin, mən də yazım. Ədəb! Səhəm, yav məşərəl İslam! Hadi Həsən ağa, ölənlərin adlarını bir-bir de, Şeyx Əhməd yazsın. Atam Hacı Mehdi, Allah sizin de ölənlərinizə rəhmət eləsin. Allah rəhmət eləsin. Atam Hacı Mehdi. Anam Səkinə. Anam Sükeynə. Bir oğlum Cəfər, bir oğlum Heydər. Bir oğlun Cəfər, bir oğlun Heydər. Kızım Sara. Onu yazma, onu yazma. O kimdir diyen yazma? Mənəm Şeyxana. O kız ayıp olmasın mənim öğretimdir. Xov, meğer sen ayağının dirilməyinə razı değilsen? Sözüm onda değil, Cənab Şeyx. Mənə bu azı gəlir ki, eğer Hacı Həsən ağa düz adamdır, niye bəs onda öz kardeşi Hacı Rızanı yazdırmır? Kardeş mənimdir, özüm bilərəm. Yazdırıram ne yaxşı, yazdırmaram ne yaxşı. Hacı Həsən ağa, qəti cevab ver. Şeyxana, onda qoy yedim fikirləşim. Onun dini fanatizmə etirazı kimi səslənən Ölülər Tragikomediyası bütün cəhalət aləmini təlatümə gətirdi. Ölülər 1916-cı il aprelin 29-unda Bakıda ilk dəfə tamaşaya qoyuldu və mətbuatda böyük əks-səda doğurdu. Üzeyir Hacıbəyov, Ölülər Molla Nəsrəddin kimi baltanı dibindən vuran bir piyesdir. Ümumiyyətlə, Cəlil Məmmədquluzadənin şah əsəri olan Ölülər, neçə nəsil yazıcı, dramaturg, aktyor yetişməsində böyük məktəb olub. Azərbaycan səhnəsində Kefli İskəndər və Şeyx Nəsrullah obrazlarını yaradan onlarla aktyorlar olub. Mirzağa Əliyev, Hacağa Abbasov, Kazım Ziya, Ağa Sadıq Gəraybəyli, Ağa Hüseyin Cavadov, Müqlis Cənizadə, Məlik Dadaşıq, Əl Abbas Qədirov, Həsən Ağa Turabov və digərləri özlərinin məxsus ifaları ilə seçilib, sevilib və yaddaqlanıb. Ölülər, mənim sizə bircə vəsiyyətim var. Gəlin Şeyx Nəsrullahın sözlərinə baxmayın. Bu Kefli İskəndərin vəsiyyətini qəbul edin. Ay rəhmətliklər, siz indi burada rahatça yatıbsınız. Heç bu dünyadan xəbəriniz yox. Amma valla, billa, elə ki başınızı qəbirdən çıxarıb durdunuz ayağa, lap peşiman olacaqsınız. Belə tutaq ki, məsələn, siz dirildiniz. Çox gözəl. Diriləndən sonra burada, bu qəbirsanlıqda qalmayacaqsınız. Söz yox ki, çalışacaqsınız, dağılışasınız evlərinizə. Çox acı. Dağıldınız. Vallahi. Billah, sizi evə qoymayacaqlar. Hansı qapıya yaxınlaşdınız, görəcəksiniz ki, bağlıdır. Aa, neyibi var? Əyilib yerdən bir daş götürəcəksiniz, qapını döyəsiniz ki, gəlib açsınlar. Ehey, açın qapını, gəlmişəm. Oradan, qapının dalından soruşacaqlar. Kimsən? Adın nədir? Sən də cavab verəcəksin ki, mənəm. Kəlbəla Hüseyin quluyam, mən bu evin sahibiyəm, mənim burada arvadım var, uşaqlarım var.
Oradan cevap verecekler ki, rədd ol itil cəhənnəmə! Git! Sənin qardaşın Hacı Fərəc arvadını alın, uşaqlarını da göndərib daxıra. Ay rəhmətliklər, heç birinizi evə qoymayacaqlar. Yalvaracaqsınız ki, Allah xatirə üçün, açın qapını. Mənim burada uşaqlarım var, mənim burada ərim var. Sizə deyəcəklər ki, qoy çıx, get! Sənin kimi kaftar bizə lazım deyil, sənin yerin qəbirdir. Nə çoxdur dünyada 9 yaşında qız? Ölülər komediyasının kino variantında da Mirzə Cəlil ruhu uğurla davam etdirilib. Monsieur Şeyh. Monsieur Şeyh. Hamı getdi fikirləşsin. Bir sən qalmısan bilmən. Bir ildə o Mirzə Cəlili qoy desin. O dünyada həqiqət var ya yox. Hə? O həqiqəti ki sən axtarırsın. Onu heç yerdə tapa bilməyəcəksən. Lotu sənə. Vur, vur gəlsin. Kənara al. Mən sənə vermirəm, sən şərab istəyəmal eləyirsən. Yaxşı eləyirsən. Müsyo Şeyx, siz gərək şükür eləyəsiniz ki, mən şərab içirəm. Əgər mən bu içkini içməsəm, ağlım başımda olar və gözüm açıb baxanda möcüzələr yaratmaq istəyən müştəhiri görərəm. O müştəhir ki, hacılarımızın başını ricət məsələsi ilə piyliyib, onları məsxəriyə qoyur. Və hər gecə ən gözəl Bakirə qızlarını bədbəxt eləyir. Hə? Hə? Mən hər gecə intihasız sahaba nail oluram. Də sənin kimi meyxanalarda ovqatımı zayi etmirəm. Vur. Kənar ol. Çək başına. Kafir, vallahi elə bəddua eləyərəm ki, yerlə yiyirsən olarsan. Heç bir şey eləyə bilməzsən. Niyə? Birincisi, bu pak torpaq mənim kimləri qəbul eləyə bilməz. İkincisi, atam Hacı Həsən, Şeyx Əhmədin dəftərinə adımı yazdıracaq və sən də məni dirildəcəksən. Mirzə Cəlil ilə Həmidə xanımın 25 il sürən ailə həyatı tarixin çox mürəkkəb illərinə təsadüf edirdi. Hərdən Mirzə Cəlil xarakterindəki sərtliklə, çılğınlıqla, diqqətsizliklə zərif təbiətli Həmidə xanımın könlünə dəysə də, bu nəzakətli, son dərəcə alicənab xanım bunlara göz yummağı bacarırdı. Bu məğrur qadın ərinin çətin günlərinin əməl dostu, sirdaşı və köməkçisi olmuşdu. Həmidə xanım özü Qarabağ hakimi İbrahim xanım qardaşı oğlunun deməli nəvəsi idi. Yəni Əhməd bəy Cavanşirin qızı. Həmidə xanım rəsmi məktəb görməmişdi. Bununla belə Həmidə xanım ev şəraitində Azərbaycan dili, Rus dili ilə ciddi məşğul olurdu. Sonralar isə Həmidə xanım öz mütaliəsi hesabına deməli savadlı bir ziyalı Azərbaycanlı qadını olmuşdur. Cəlil Məmmədquluzadə ona evlənmək təklifi edərkən o atasının dostu və öz ailə həkimləri olmuş Mehmandarova müraciət edir və onunla məsləhətləşir. Mehmandarov ona söyləyir ki, Həmidə xanım, namizədini bəyəndim, çox gözəl namizəddir. Amma onun Tiflisdəki o xeyirli işini buraxıb sənin yanına gəlməsi və sənin burada bu, gördüyün bu xeyirli işi buraxıb Kəhrizlidən Tiflisə getməyin, ancaq belə məsləhət edib ki, xalqın cibindən gedəcək, yəni zərərli olacaq. Ona görə deyir, siz gərək bir-birinizə güzəşdə gedəsiniz. Cəlil Məmmədquluzadə hətta ümumiyyətlə xəssiyyətcə çox belə ağır xəssiyyət bir insan olub. Həmidə xanım da xatirələrində bunu yazır. Və məktublarından birində biz oxuyuruq ki, bir növ elə bir Həmidə xanımdan üzr istəyir. Deyir, Həmidə, ayrılarkən mən biraz əsəbi idim, sizə qarşı kobud rəftar etdim. Ümumiyyətlə, mən biraz dəvrişvari bir insanam. Elə bir ailə həyatı üçün yaranmamışam. Məni sən ailə adamı etmişsən. Yəni, Cəlil Məmmədquluzadə Həmidə xanımın xidmətlərini bu dərəcədə yüksək qiymətləndirirdi. Həmidə xanım aldığı təhsilin, dostluq elədiyi yoldaşlarının təsiri ilə evladlarının adını əzizləyərək tərif edir.
Müzeffərə Muziya, Mithətə Eriya, Münəvvərə Variya, Ənvərə Enya deyərdi. Mirzə Cəlil Molla Nəsrəddində üstü örtülü şəkildə Həmidə xanımı tənqid eləmişdi. Həmidə xanım da çox həssas idi. O, Mirzə Cəlildən bərk incimişdi. Mirzə Cəlil onun ürəyini ələ alıb demişdi. Əzizim, inciməyinə dəyməz. Yazıçı gərək əvvəl öz evindəki eyibləri yazıb tənqid eləsin. Bəs atalar bu yerdə yaxşı deyib də, əvvəl evin içi, sonra çölü. Mirzə Cəlilin Molla Nəsrəddin səhifələrində çap olunmuş, aforizm kimi səslənən qiymətli bir fikri var. Dünyada hər bir kəs üçün sözdən böyük yadigar yox. Zira ki, mal mülk tələf olub gedir, amma söz qalır. Sözün böyük qüdrətinə inanan Mirzə Cəlil, xalqının qeyrətli oğlu, vicdanlı vətəndaşı kimi, yenilməz mübariz qələmi ilə söz mülkü bina etdi. Zaman ötsə, dövrün dəyişsə də, o qiymətli xəzinəyə boylanan hər kəs Mirzə Cəlil dühasından bəhrələnəcək. Əsrlərin nəhəng məsafəsində belə Mirzə Cəlil yeni nəsillərin müasili kimi gülümsər çöhrəsini onlara tutub, belə xitab edəcək. Zamanı ki, məndən gülməli söz eşidib gözlərinizi yumub, qah-qah edib güldünüz, elə güman eləməyin ki, Molla Nəsrəddinə gülürsünüz. Əgər bilmək istəyirsiniz, kimin üstünə gülürsünüz? Baxınız cəmalınıza.